UEFA Avrupa Ligası'nın A grubunda Lüksemburg'da baş tutan Dudelange Qarabağ maçından sonra daha bir təxribat baş verib. Dünyaca məşhur Livescore saytı turnir cədvəlində Qarabağın yerini səhv göstərib. Sayt Dudelange üzərində qələbə sayəsində qrupda faktik ikinci pilləyə yüksələn Qarabağı üçüncü sırada göstərib. İkinci yerdə isə Dudelange qərarlaşıb. Qeyd edək ki, maçın 31-ci dəqiqəsində meydançaya dron vasitəsilə Qarabağ separatçılarının bayrağı endirilmişdi. Qarabağ futbolçularının kəskin etirazlarından oyun yarımçılıq saxlanılmış və 25 dəqiqə sonra davam etdirilmişdi.